Azərbaycan Milli Opera Sənətinin tarixi 115 il bundan öncə tamaşaya qoyulan Leyli və Məcnun operası ilə başlanıb. Dahi Azərbaycan şairi Məhəmməd Füzulinin eyni adlı poeması əsasında hazırlanan Leyli və Məcnun yalnız Azərbaycanın deyil, həm də Şərqin ilk operasıdır. Üzeyir Hacıbəyli Şərqin ilk operasının banisi olmaqla yanaşı, həm də Azərbaycanda ilk himnin, ilk operettanın müəllifi, ilk konservatoriyanın, ilk peşəkar xor mədəniyyətinin banisidir. Xalq musiqilərinin ilk dəfə nota köçürülməsi və ilk musiqi dərsliyinin tərtibatı da məhz Üzeyir Hacıbəyliyə aiddir. Bugün Azərbaycan professional musiqisinin banisi, 20-ci əsrin dahi şəxsiyyətlərindən biri Üzeyir Hacıbəylinin anadan olmasından 138 il ötür. Musiqişünasların nəzər diqqətini ona cəlb edirəm ki, bu əsərdə Azərbaycan musiqisinin təhlil və tədqiqindən əmələ gələn yeni teoremalar meydana gəlir. Ümid edirəm ki, musiqişünaslar o teoremalara nəzər yetirib, musiqisinin musiqi elminin və musiqi sənətinin yollarla tərəqqi etməsi məsələsinə daha ciddi əhəmiyyət verəcəklər. Üzeyir Hacıbəyli Leyli və Məcnun, Koroğlu kimi təkrarsız operaların, Azərbaycan xalq musiqisinin əsasları adlı elmi nəzəri risalənin, Ər və Arvad, O Olmasın Bu Olsun, Arşın Malalan musiqili komediyaların, eləcə də bu əsərlərin librettolarının, müxtəlif instrumental müşayiətli xor əsərlərinin, romans qəzəllər, mahnılar və saysız-hesabsız məqalələrin müəllifidir. O, dahi bəstəkar, dirijor və böyük musiqişünas olmaqla yanaşı, həmçinin alim, görkəmli dramaturq, publisist, jurnalist və pedaqoq idi. 1995-ci ildə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anadan olmasının 110 illik yubileyi ərəfəsində 18 sentyabrın Milli Musiqi Günü kimi qeyd olunması qərarı alınıb. 2009-cu ildən isə Üzeyir Hacıbəyliyə həsr olunan Beynəlxalq Musiqi Festivalında keçirilməsi məhz bugünə təsadüf edir. Elə bu ildə istisna olmadı və məhz bugündən etibarən sentyabrın 28-nə də Üzeyir Hacıbəyli 15-ci Beynəlxalq Musiqi Festivalı keçiriləcək. Milli Musiqi Günü münasibəti ilə ilk növbədə mədəniyyət və incəsənət xadimləri 1-ci Fəxri Xiyabanda dahi Üzeyir Hacıbəylinin məzarını ziyarət ediblər. Mərasimdə Mədəniyyət Naziri Adil Kərimli, Azərbaycan Bəstəkarlar İttifaqının sədri xalq artisti Firəngiz Əlizadə və ictimaiyyət nümayəndələri iştirak ediblər. Adil Kərimli Üzeyir Hacıbəyli irsindən onun musiqi sayəsində verdiyi töhfələrdən danışıb. Sonra Azərbaycan Bəstəkarlar İttifaqının sədri xalq artisti Firəngiz Əlizadə çıxış edib. Çıxışlardan sonra Üzeyir Hacıbəylinin məzarı üzərinə əklil və gül dəstələri qoyulub. Sonda mədəniyyət və ictimaiyyət nümayəndələri 1-ci Fəxri Xiyabanda mədəniyyət və musiqi xadimlərinin məzarlarını da ziyarət edib, abidələri önünə gül dəstələri düzüblər. Milli Musiqi Günü münasibəti ilə ilk konsert proqramı Azərbaycan Milli Konservatoriyasında keçirilib. Daha sonra Bakı Musiqi Akademiyasının səhnəsində xalq artisti professor, general-mayor Yusif Axundzadənin dirijorluğu ilə Müdafiə Nazirliyinin Əlahiddə nümunəvi hərbi orkestrinin və xalq artisti Gülbacı İmanovanın dirijorluğu ilə Azərbaycan Dövlət Xor Kapellasının ifasında konsert proqramı təqdim olundu. Bizimki müqəddəs bir bayramdır. Çünki Üzeyir bəy özü də müqəddəs bir insan idi. Mən həmişə maestro Niyazini xatırlayıram. Çünki bu bayramı Üzeyir bəyin heykəlinin önündə Maestro Niyazi təşkil eləmişdi birinci ay ki, bugün hava ilə əlaqədar biz zalda bunu keçirdirik. Amma sonra Ulu Öndər bu günü, rəsmi günü ki, musiqi günü ki, xüsusi bir sərəncam verib və o gündən bəri biz bu 18-i böyük bayram kimi qeyd edirik. Vaxtı ilə Vasif Adı Gözəlov gözəl dedi, Üzeyir bəy musiqimizin peyqəmbəridir. O, onun sözləridir. Bu, xəqiqətən belədir. Bütün janrlar, operadır, musiqili komediya, simfoniyalar, kamera musiqisi, romanslar, caz, hamısı Üzeyir bəydən gəlir. Bugün elə bir gündür ki, biz onu
il boyu gözləyirik, həmişə gözləyirik və bütün musiqiçilər bu festivalda iştirakını özün üçün böyük bir fəxr sayır. Bugün dahi Üzeyir bəyin bu ocağında ən birinci, ən önəmli yer bu ocaqdır. Və bu festivalda biz öz bəstəkarlıq məktəbimizi, öz ifaçılıq məktəbimizi, hər bir bizim necə deyirlər, fəaliyyətimizi göstərə bilirik və xaricdən də qonaqlar da dəvət edirik. Hər il Müdafiə Nazirliyinin əlahiddə nümunəvi hərbi orkestri mütləq iştirak edir bu festivalda və mən bu məktəbi bitirmişəm, həm Üzeyir bəyin məktəbini keçmişəm, yəni Bülbül adına məktəbi, sonra Azərbaycan Dövlət Konservatoriyası, indi Bakı Musiqi Akademiyası, o da Üzeyir Hacıbəyli adınadır, indiki də yəni biz bugün, mən bu yaşa çatmışam, həmişə deyirəm ki, biz Üzeyir bəyin çörəyi yiyirik. Yəni o qoyduğu məktəb, yaratdığı məktəbi oxuyub, qutarıb işləyirik və işimiz də göz qabağındadır. Yəni hamımızı təbrik edirəm, bu bayram hələ uzun illər yəqin ki, davam edəcək. Təbrik edirəm. Bütün Azərbaycan xalqını mən Milli Musiqi Günü ilə münasibəti ilə təbrik eləmək istəyirəm. Bu bizim böyük bayramımızdır. 18 sentyabr bizim elə bir ki, yeni il bayramı kimidir. 18-i keçəndə biz yenə də 364 gün gözləyirik ki, bugün təkrar olunsun. Bugün də adət ənənəyə sadiq qalaraq bizim festivalımız başlayır. Çox maraqlı proqramla müxtəlif ölkələrdən gələn qonaqlar da var. Almaniyadan, Fransadan və çox gözəl maraqlı konsertlərdir. Məkanlar da çoxdur. Sentyabrın 18-i saat 19-da Heydər Əliyev Sarayında görkəmli bəstəkar Arif Məlikovun Məhəbbət Əfsanəsi baletinin nümayişi ilə start götürən Üzeyir Hacıbəyli 15-ci Beynəlxalq Musiqi Festivalı sentyabrın 28-nə də davam edəcək. Və bu müddət ərzində Musiqi Bayramında hər il olduğu kimi bu ildə dünyanın bir çox ölkəsindən tanınmış dirijor və solistlər, gənc ifaçılar, eləcə də tanınmış musiqi kollektivləri iştirak edəcək. Üzeyir Hacıbəyli 15-ci Beynəlxalq Musiqi Festivalı günlərində musiqi tədris ocaqlarında ustad dərslərinin təşkili də planlaşdırılıb.